Salam, hoş gördük hər birinizi. Bugün mən çox ləzzətli, çox dadlı çatlayan kurabiye hazırlayacağım. Yəni ki, portakallı kurabiye hazırlamaya keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonradan izləyib yaxınlarınızda paylaşmayı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün öncədən yuduğum bir ədəd portağalın qabığını rəndələyirəm. Portağalın həm qabığı, həm də suyu lazım olacaq bizə. Portağalın qabığını rəndələyib bir qaba əlavə etdim. İndi isə suyunu sıxıram. Portakalın suyunu sıxıb bitirdim. İndi isə xəmir yoğuracağım. Qabın içərisinə 2 ədəd yumurta, yarım stəkan şəkər tozu əlavə edib qarışdırıcı ilə qarışdırıram. Yumurta ile şeker tozunu 2 dakika karıştırdıktan sonra yarım stekan bitki yağı əlavə edib tekrar karıştırıram. 1 adet suyunu sıxdığım portakal şirəsini əlavə edirəm. Ve 1 adet rendelediğim portakal qabığını da əlavə edib biraz daha karıştırıram. Bir paket şekerli vanil, bir paket de qabartma tozu əlavə etdikdən sonra biraz karıştırıp üzerine önceden elediğim 4 stəkan unu əlavə edirəm. Biraz kaşıkla karıştırıp daha sonra ise xəmiri elimle yoğurmaya başlayıram. Xəmir gördüğünüz bu qaydada olmalıdır. Bərk xəmir alınmalıdır. Ələ yapışmamalıdır. Və xəmiri heç gözlətmədən qoz boyda parçalar qopararaq xəmirdən ovcumun içərisində yuvarlaq hala gətirirəm. Bir kasan içərisinə 4-5 yemək qaşığı şəkər pudrası əlavə edirəm və yuvarlaq hala gətirdiyim xəmirləri də şəkər pudrası ilə hər tərəfini pudralayıram. Mən xəmirlərimi bitirdim. Gördüyünüz kimi hər tərəfini yaxşı şəkər pudrasına batırdım. İndi isə öncədən isitdiyim 180 dərəcəli sobada 25 dəqiqəyə bişirəcəm. Və budur, mənim çatlayan kurabiyelerim artık hazırdır. Həqiqətən də çox güzel çat-çat alındı. Görünüşü qədər dadı da möhtəşəmdir. Ətrinə heyran olacağınız bir kurabiyedir. Mütləq hazırlayın. Hazırlayanlar heç vaxt peşman olmayacaklar. Hazırlayanlara önceden nuş olsun deyirəm. Və kanalıma dəstək olmaq üçün abunə olub, zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonradan izləyib, yaxınlarınızda paylaşın. İzlediğiniz için teşekkür ederim. Gelen videolarda görüşmek ümidiyle. Helalik, sağ olun.